geldi ki belki insan hüquqları vardı. Səbinə xanım bizi qəbul etdi. Yenə deyirəm son ümidim idi ki belki respublikada bir məmur tapa biləmişik. Geldik bura hardasa. Yenə də deyirəm qəbul eləmədilər. Yenə şeyli bizim səlahiyyətimiz daxilində mən başa düşürəm. Axırı dedim ay qızım o insan hüquqları bir belə bina, bir belə bina boşdur. Hüquqlarımızı deyin görək nəyə verir. Nəyə içəri nədirlər? Nəyə deyim? Eləcə də yola saldılar. Yazın verin. Heç kim belə bir uşaqlar qəbul elədi heç nə. O hər yerdə olduğu kimi. Ərzəmizi yazın, verin nəyə baxa bilərik, nəyə baxa bilmərik. Bizim səlahiyyətimiz daxilindədir. Səlahiyyəti daxilində olanlar da bunlar gəlib burada bizi istəyirlər. İşte, döyüb öldürüblər. Səlahiyyət daxilində olanlar da döyüb öldürüblər orada. Ondan da yazıq ərzə, bundan da yazıq ərzə. Bilmirəm qızım. Bilmirəm. Mən heç kimə belə son ümidim də burada çatdım. Yenə də deyirəm, mən hər dəfə deyirəm, indi də deyirəm. Mən ana kimi özümə nifrət elədim. Özümə də yazığım gəldi balamada. Mən niyə burada doğulmuşam ay qızım? Mən niyə burada doğulub bu balanı da burada doğmuşam? Mən bir yeyə tapa bilmirəm, başa sala bilmirəm ki. Nə olar yeyə durum? Bir yeyə durum. 11 uşağı salıbsınız, ora şərliyib salıbsınız. 11 uşağın terrorist uşağın yanına bir tank tapın, bir flamyot qoyun, bir avtomat qoyun. Mərhəbə gedirəm, sabız deyir bilir. Haradasa biz tapa bilmirik heç kimi. Heç kimi tapa bilmirik. Elə bilir burdan gəlmişəm, Bakıdan çıxıb burdan getmişəm. Özü belə ayrı cür şəxs, lüks
analara yığım. Yığım yazıq doların balalarına da yedirim, balalarına da. Mən bilmirəm, bu respublikada polisdən başqa adam görmədim bizim. Mən belə görmədim, buna nə deyirlər, bu respublikada bir yer lazımdır. Esmirə xanım, keçən gün prezident aparatına siz imza toplayıb təqdim eləmişdiniz. Ondan bir xəbər var. Heç nə xəbərimiz var, iş onlarda olursun. Bax, bu bəy apardı məni prezident aparatına. Mən dərzələrimi verdim qızım. Nə xəbəri var, qızım, zaten zibil qablarındadır. Zaten yazdığımız imzamızda, məktubumuzda, nə tələb şeydi biz bu marka görmüşdük. Hamısı zibil qablındadır qızım, baxan yoxdur. Özümü nə qəbul eləyirlər, ay qızım, məktubma şükür, imzama şükür. Məni nə qəbul eləyirlər, kimzamı da nə qəbul eləyirlər, məktubma da nə baxalar, ay qızım. Qoluma da nə baxalar, qolumuza şükür, ay qızım. Yoxdur bildirim, sən heç nə görmüşsün. Mən bir cəhid bir çarə görmüşəm, gedim özümü öldürüm, ama balam çıxmışsın. Balam çıxmışsın. Əziz izləyicilərimiz, hal-hazırda hökumət evinin qarşısında Tovuz hadisəsi ilə bağlı valideynlər aksiya edirlər ki, övladları orada içəridə ac qaldıqlarına görə ambusmanın yanına gəldilər, amma onları qəbul edən olmadı. Bu vəziyyətdə karbon peşəni kimi Şimdi git, ayın 5'i avgusta. Ben tozdan ne terk edeyim, ay bala. Bir evlatta sizlerinden ne terk edeyim, gelip tozdan. Gelmek bunu ana dursun, ana. Sen takana ne terk edeyim, gelsin. O ana dursun. Hiç kimimiz var, hiç kimimiz var. Sakinlerimiz olmasın bizim, ay bala. Benim balam dünenden arzuma oturursa, ben ne terk edeyim, ay bala. Benim balam arzundan ölürse, ben ne terk edeyim, ay bala. Ben anası her gün gelirse, çok büyük. Ben de bunu elde hiç neden bizim balalarımız yok da yazdırıyor. Gösteriye düşürmez. Valla ben ailesine bakayım. Ben onu getireyim. Yedi dışarı da bir taş tuttu. Size de verir bu. Ay bana ne verir size bu? Bu haram kalktı. Ben onu ne der eldeydi? Ne eldeydi? Nereye gidiyor? Kime müracaat ediyor? Bir bize niye başa düşen yok? Bir Allah'ın üstü bana Allah pozisyon. Yardım bir tüşüm de orada. Ay kızım bir tüşüm kabul edin. Sen kabul edemeyin tüşüm. Yaşı prezident davadadı. İçesi davadadı. Nazirler yaşı bunun gibi. Ve sen insan hukukları beni müdafiye ile de tüş ay kızım. Dördüme sana şerik ol bir ana kimi. Bir sıkal çeki ayağına yaşı zerel yok dayana. Ayağına zerel yok dayana. Ha böyle şey olmaz. Buna ne değiller ay kızım. Bilmiyorum ben buna da çatamam. Ben vallahi. Bizi izlediğinize göre minnettarız. Kanalımıza abone olmayı unutmayın.